Məmmədli Azad Vüqarov, Onların müdafiəçiləri və tərcüməçi məhkəmə iclasında iştirak edir. Tərcüməçi Əziz Qalxan özünüzü təqdim edir. Hörmətli cinayət prosesinin iştirakçıları, nəzərinizə çatdırılır ki, tərcüməçiyə etiraz olursa, iş üzrə şahid kimi dindirilmişdirsə, dindirilə bilərsə, iş üzrə hal şahid. Siz ona izah edin ki, oturun, yan bayan oturun. İzah edin ki, mən tərcüməçiyəm. Uğraşlı və razılaşmanın olunması Azərbaycan və Somali dövləti arasında siyasi diplomatik münasibətlər, digər sahələrdə Azərbaycan Respublikasında silah satışını həyata keçirən ölkələr və ixal edilən silah sursatlar kimi Fransa Respublikasının Azərbaycan Respublikasındakı səfirliyində fəaliyyət göstərən xüsusi xidmət orqanı mərkəzinin zərərinə istifadə oluna bilən məlumatlara toxlayaraq casusluk etmə məqsədilə Fransanın xüsusi xidmət orqanı edilməsi, Azərbaycan və Əlcəzair arasında hər hansı əməkdaşlıq razılaşmasının olduğu təqdirdə həmin razılaşma sonucuna nəticədə 2022 və 2023-cü illərdə məxfi əməkdaşlığı davam etdirmək üçün Müdafiəçiyə də yəqin etirazlar yoxdur.